Uzun PHP dərslik 125-ci qısım PHP süzgüc. PHP 2 süzgücə qədər süzgüc, kiliş mənbəsi bexdər bulmağa uğurlardan yollanğa uçurlarını təsdiqləş və süzüş ixtidarı igə. Torbətlərinin asasən digdək sırtqı uçur kürgüzgücüsü buldu, şuna kürgüzgə uçurlarının bexdərlikə hüküm qılış və yamaniyyətlik uçurlarını süzüviç gərək. Sırtqı uçurlar tövəndiklərin özcə alıdı, məsələn, sallıq uçur cədrulunun kürgüzgücüsüdən yollanğa uçurlar, QoS, mülazımdırdiki özgərgücü muxtarlar, sandandın uçur izləş nəticisi qatarlıqla. Bunun qartda bir ülgü misal qaraydıqan bolsaq, bu ülgü misalda, məsələn, mavu, sim, yaş qatarlıq qəmətlə qartda, bununki süzüş qəmətini bir yerdə bəlgiləb, əməyədəm yaş qəmətininki qəmətini birdən, ən kiçik qəmətini bir, ən çox qəmətini 120 edəb, birdən 120 gecə oğan bütün sallıq qəmətini aldı o deyəndə ibarət ma inəxilmin bəgən proqramını yürgüsək, proqramda bir yerdəki yaşının qəmətini çoxun birdən 120 gecə buludu, dəb, həmində köründü.